Yüksək Texnologiyalar Parkında Azərbaycan Milli Elmlər Akademiyası və Böyük Britaniyanın Millis Oils şirkətinin birgə təsis etdiyi Millis Oils Azərbaycan Məhdud Məsuliyyət Cəmiyyətinin istehsalat kompleksinin açılış mərasimi keçirilib. Tədbiri giriş sözü ilə açan Akademiyanın prezidenti Akademik Akif Alizadə Azərbaycan Milli Elmlər Akademiyası Yüksək Texnologiyalar Parkının yaradılması haqqında ölkə başçısının 8 noyabr 2016-cı il tarixli sərəncamını xatırladı. Bildirib ki, bu sənəd müasir elmi və texnoloji nailiyyətlərə əsaslanan innovasiya və yüksək texnologiya sahələrinin inkişaf etdirilməsinə, elmi tədqiqatların aparılmasına və yeni texnologiyaların işlənilməsi üzrə müasir komplekslərin qurulmasına xidmət edir. Alim Millis Oils şirkəti ilə əlaqələri yüksək qiymətləndirib, birgə əməkdaşlığın elm və istehsalat arasında əlaqələrin gücləndirilməsi, tətbiqi, elmi araşdırmaların bazarın tələbatına uyğunlaşdırılması baxımından əhəmiyyətli olduğunu bildirib. Qeyd edib ki, hazırda ölkəmizdə sənayeləşmə siyasətinə uyğun olaraq innovativ və müasir texnologiyalara əsaslanan yeni istehsal müəssisələri yaradılır. Millis Oils Azərbaycan Məhdud Məsuliyyət Cəmiyyətinin təsis edilməsi də akademiyanın bu fəaliyyətə yönəlmiş növbəti addımıdır. Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri xanım Carol Croft çıxış edib. Hər iki ölkə arasında əlaqələrin 25 ildir ki, uğurla davam etdiyini, Britaniya şirkətinin Azərbaycanda ən fəal investisiya yatırıcılarından olduğunu qeyd edib. Səfir Millis Oils Cəmiyyətinin istehsalat kompleksində görülən işlərin məmnunluq doğurduğunu bildirib, şirkətə gəcək fəaliyyətində uğurlar diləyib. Şirkətin icraçı direktoru Jim Rain təmsil etdiyi şirkət haqqında məlumat verib, bildirib ki, Birləşmiş Krallığın 130 illik tarixə malik nüfuzlu şirkətlərdən olan Millis Oils Azərbaycan Məhdud Məsuliyyətli Cəmiyyətinin təsisçilərindəndir. Qeyd edib ki, şirkət dünyada tanınan premium klass mühərrik yağlarının istehsalı ilə məşğuldur. Cəmiyyətin təsis edilməsində əsas məqsəd dünya standartlarına cavab verən neft məhsullarının istehsalını artırmaqdır. Bu sahədə ölkənin tələbatını qarşılamaq, həmçinin Azərbaycan vasitəsilə Şərq Orta Asiya bazarında istehsal etdikləri mühərrik yağlarını tanıtmaq şirkətin əsas hədəflərindəndir. Azərbaycan Respublikası Milli Məclisinin İqtisadi, Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri Akademik Ziyad Səmədzadə, İqtisadiyyat və Sənaye Nazirinin müavini Niyazi Səfərov, Milli Elmlər Akademiyasının İşlər İdarəsinin müdiri, Siyasi Elmlər üzrə Elmlər doktoru Fətəli Abdullayev çıxış edərək ölkədə həyata keçirilən iqtisadi inkişaf strategiyasından istehsal müəssisələrinin fəaliyyətinin genişləndirilməsində dövlət tərəfindən göstərilən diqqət və qayğıdan, elmi komissiyalaşdırılması sahəsində akademiyada həyata keçirilən islahatlardan danışıblar. Kollektivə gələcək fəaliyyətində uğurlar arzulayıblar. Tədbirdə həmçinin Millis Oils-un icraçı direktoru Jim Rain-ə Azərbaycan Milli Elmlər Akademiyası Yüksək Texnologiyalar Parkının rezident şəhadətnaməsi və diplomu təqdim edilib. Kəmalə Abbasova, Ramil Əzizov, Nərmin Abbaszadə, Sənan Salmanov, İLM TV.